Biz hamımız bilirik ki, bugünkü parlament Ramiz Mehdiyevin diktəsinlə və onun müdaxiləsinlə formalaşan parlamentdir. Ramiz Mehdiyev özünün yerlərdəki icra başçıları, hansı ki onların bir çox həbs olundu və onların təzyiqinlə dairə ses komissiyalarının seçdiyi deputatlardır bugün parlamentdə. Yəni, əslində, parlamentimiz təmizlənməlidir. Əslində, dövlət bunlardan xilas olmalıdır. Bir Ramiz Mehdiyev vəzifədən uzaqlaşdırdı, o ondan olmur. Yəni, onun hakimiyyət daxilindəki ayaqları uzaqlaşdırılmadan dövlətin canını qurtarmayacaq. Və bunun bir nömrəli iş olmalıdır ki, bugünkü parlament buraxılmalıdır. Və zamanında Ramiz Mehdiyevin xeyir duasını alıb o siyahıya düşən heç kim ora buraxılmamalı. Fərq eləmir, bu Yeni Azərbaycan partiyasının siyasında olub və yaxud da digər partiyaların siyasını, bilirsiniz də digər partiyaların da siyasını Ramiz Mehdiyev təsdiq edirdi. Bu baxımdan parlament buraxılmalıdır və yenidən seçilməlidir.